Əməliyyat oldum, belə bir çətinlik görmədim. Əməliyyatım çox gözəl, uğurlu olubdu. Allah Ruslan dostum canını sağ edəsin. Yaxşı insandır, yaxşı qardaşdır, əlləri qızıldı o kişinin, maşallah. Həkimlərimiz hamısı yaxşıdır burada. Bir ay 40 günümüz davam olubdu. İndi bir dənə baxaq görək neçə kilomuz qalıbdı. 139. 25 kilomuz bir aya gedibdir. Bir ay 25 kilo, çox yaxşı.